Pağz əzəldən belə deyilirdi ki, məğlubiyyət yetimdir, qələbənin saatası çox olur. Azərbaycanə gələndə bu məsəl də kəlləməyə yällä oldu. Yəqin deməyə artıqdı ki, Azərbaycan ordusunun qazandığı qələbə hərbçilərdən də, bütün sahədə olan insanlardan da daha çox İlham Əliyevin adına yazılır. Hər yerdə onun adı hallanır. Amma biz insaflı insanlar kimi Bu ədalətsiz qiymətləndirmə yanaşması ilə razılaşmamalıyıq. Vaxtaşırı unudulan qəhrəmanları da yad etməliyik. Mənim də bu videoda məqsədim onların bir qismini xatırlatmaqdır. Bu mərkəzi saxtakarlar komissiyasının sədri, hörmətli Məzahir Pənahov və onun azman yorulmaz komandasıdır ki, aralarında məsələn mərhum Əfruze xanım var ki, biz onu da yad edirik və məzahir pənaho Əfruz müəllimənin simasında bütün saxtakarlara bu efir vasitəsilə şəxsən mən çox sağol deməyi özümə borz bilirəm. Çünki şeytan qulaqlarına xəbər aparmasın. Gəlin razılaşaq ki, onlar minmir fırıldaq, kələy, hiləgərliklə əzalarını gizlədən abalarının altında çoxlu sayda bületenləri qutuya soxuşturması idilər. İlham Əliyev prezident ola bilməzdi, dövlət başçısı ola bilməzdi və yəqin ki, özlərinin dediyi kimi bu qələbə də bizə nəsib olmazdı. Mən öz borcumu ödəmiş sayılıram. Sağ ol Məzahir müəllim və sənin komandan. Biz sizi heç vaxt unutmarıq.